Ölkəmizdə koronavirus infeksiyasının yayılması hallarının qarşısının alınması məqsədilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilmiş qərarların icrası ilə əlaqədar polis əməkdaşları da gücləndirilmiş rejimdə xidmət edirlər. Polisin gücləndirilmiş rejimdəki fəaliyyəti Novruz bayramı günlərində də davam etdiriləcəkdir. Belə ki, bununla bağlı Respublikanın Daxili İşlər Naziri General Polkovnik Cənab Vilayət Eyvazov müvafiq əmr imzalayıb. Əmrə əsasən, Novruz bayramı günlərində ictimai asayişin daha nümunəvi və etibarlı qorunmasının təmin edilməsi məqsədilə mart ayının 20-sindən 27-sinədək Daxili İşlər orqanlarının şəxsi heyəti öz xidməti fəaliyyətlərini gücləndirilmiş rejimdə həyata keçirəcəklər.